44 günlük vətən müharibəsinin 36-cı günündə də döyüşlər davam edir. Ordumuzun hər baxımdan üstünlüyü isə xalqımızın ruh yüksəkliyini daha da artırır. Həmin günün tarixi əhəmiyyətinə nəzər salaq. Ötən gecə Ermənistan silahlı bölmələri yenidən mövqelerimizi və yaşayış məntəqələrimizi atəşə tutub. Bu mənzərə bir daha sübut edir ki, Ermənistan ordusu Azərbaycan ordusu ilə bacarmır və mülki əhalini hədəf seçib. Ağdərə, Ağdam, Xocavənd və Qubadlı istiqamətlərində döyüşlər davam edib. Düşmənin şəxsi heyət və texnika cəhətdən böyük itkiləri var. Ordumuzun hərbi qənimət arsenalı biraz da genişlənir. Müharibə başlayanın artıq ikinci dəfədir ki, Mövlud Çavuşoğlu Bakıya gəlir. Sizin sahadakı qələbəniz dolayısıyla fəxr edirik. Tüm dünyaya Türk'ün gücünü göstərdiniz. Qurur duyuyoruz. Arayıkın ölüm xəbərindən, Azərbaycan ordusunun gücündən və böyük güclərin mənlən Azərbaycanın tərəfində olmasından ikrah hissi keçirən düşmən Şuşadakı meşələri yandırır. Bəs hansı insan evini belə rahatlıqla öz əlləri ilə yandırar? Əlbəttə, ya o ev onun deyil, ya da özü insan deyil. Sosial şəbəkələrdə paylaşılma rekordu vuran Topçu Vüsalın fotosu. Bu duruş bütün ürəklərə yol tapır. Topçunun obrazı Azərbaycan ordusunun simvoluna çevrilir. Televizora baxırdım ki, Ali Baş Komandan nəsə bir tezə xəbər verərdi, ona baxırdı. Birdən göstərdilər Vüsalı, kanalda gördüm ki, Vüsalı göstərirlər.